Mənim böyük qardaşım mərhum Həsən Əliyev, o Azərbaycanın böyük alimlərindən biri olubdur, akademikdir. O vaxt da o Elmlər Akademiyasında işləyirdi. Kislovodskə istirahətə getmişdi və mənə də xəbər göndərdi ki, yay vaxtı gəl girəm bura. Getdim ora, ben hiç şahsı tanımırdım. Ama o bir Azerbaycan'ın ziyalılar içerisinde yaşayan adam gibi onun çok tanışları vardı. Bir kız gözüme sataştı, sonra tanış olduk. Ve sonra böyle məlum oldu ki, benim böyük kardeşim onun ailesini, atasını da yaxşı tanıyır. Ama tanışlığımız kısa oldu. Böyle çok yüreğime girdi. Sonra ise derhal ben Leningrad'a okumağa gitmedim. Ve ondan sonra da o kadar məlumatım olmadı ki, bu kız nedir, haradadır. Ancak bir iki defa kardeşimle mektuplaşanda o da hissetmişti benim bu münasibetimi. O bana bir iki defa mektupta kızın hakkında, onun ailesi hakkında məlumatlar verirdi. 50-ci ildə mən Devlet Təhlükəsizlik Nazirliyinin Ali Məktəbini bitirəndən sonra Bakıya geldim və burada mən işləməyə başladım. Ancaq mən artıq elə bir devirdəyim ki, mənim anam da, böyük qardaşım da, az da olsa qohumlarımız da, hamısı mənə deyirdilər ki, artıq vaxt gəlib çatıb, sən özün ailə qurmalısın. Mən də əzəb edirdim ki, ailə qurmaq lazımdır. Artıq 50-ci də mənim 27 yaşım vardı. Ancaq ondan öncə də təbidir ki, bu təcrübələr mənə olunurdu və həm özüm də elə bu fikirlərim vardı. İndi bu Azərbaycanın adətidir. Anamdı, qohumlarımızdı. Bir daha bir kız bana gösterirdiler. Başka zaman bir başkasını gösterirdiler. Tabiydi ki, yaxşı, layıklı kızlar da vardı. Gözel kızlar da vardı. Ancak o hissiyatlar ne kadar güçlüydüse, ben yeniden həmin kızla görüşmek istedim. Elə oldu ki, onun qardaşı da vardı, böyük qardaşı, Təmirlan həkim idi. O Kisavos'da olduğum zaman mən onunla da tanış olmuşdum. Bu vaxtdan yenə də bu hissiyatlar bərpa olundu. Və mən qərar qəbul etdim ki, həyatımı bu qızdan qura bilərəm. Ve onun da bana çok muhabbetini hissettim. Atası o vaxt hemen Əziz Əliyev Dağıstandan onu aparmışlar Moskvada işte. Moskvadan sonra da onu Azerbaycan'ın o vaxtki rehberliği davet etmişti yeniden Azerbaycan'a. Ve Azerbaycan'da Nazirlər Sovetinin sədrinin mavini işleyirdi. Deyirdiler ki Cüya o vaxtki Azerbaycan'ın başçısı Mücevher Baharov
Aziz Aliyev Azerbaycan'a dönenden sonra buna kıskanmaya başladı. Türkiye olabilir, mesela bu adam gelecekte onun yerini tutsun. Ona göre de hiçbir sebebi olmadan onu işten çıkarttılar. Hatırımda da bir neçe gün sonra ben Zarife Hanım'la görüştüm. Geldi görüşen kimi bana dedi ki görseniz ki daha artık biz bundan sonra görüşebilmeyeceğiz. Ben dedim ne için? Dedi sen bilirsen ki benim hatamı işten çıkardılar. Sen ise böyle bir organda işleyirsen görseniz ki bizim bundan sonra da alakalarımız mümkün değil. Ben buna itiraz ettim. Dedim ki bizim münasebetlerimiz kimin arada işlemesinde nasıl değil. Ne senin hatanın ne benim. Biz çok samimi münasebetler yaranıptır. Çok büyük muhabbet yaranıptır aramızda. Hakikaten o beni çok sevirdi. Ben de onu çok sevirdim. Ona göre dedim yok. Sen narahat olma. Dedim ben özümden narahat olmuram. Onu da bir namatam işten çıkardılar. Ben senden narahat olurum ki olabilir senin de işine bu tesir etsin. O vakit ben artık bu devlet tehlikesizlik nazirliğinde işlediğim zaman bilirdim ki Zarife Hanım'ın atası Aziz Aliyev artık devlet tehlikesizlik nazirliğinin nezaretine götürülüptür. Onun etrafında muhtelif demek tedbirler görülür. O cümleden onların evlerinin telefonlarına da kulak asırlar. Ben ise tabidir ki Serfa Hanım'la telefonla danışırdım. Vakt aşırı. Görüşme için vakt müeyyen edirdik falan. Demek bu proseste benim de bu ailenle yakın olmalım. Hemen bizim devlet tehlikesizlik nazirliğinde bu işle meşgul adamların tabiydi ki nazar dikkatine düşmüştür. Ben bunu bilirdim ki böyle olabilir. Ancak yine de ben buna fikir vermedim. O vakit bizim nazir vardı. Rus, Yemilyanov. Bir gün o nazir Yemilyanov beni davet etti. Biraz işten söhbet yapardık. Ondan sonra bana dedi ki sen böyle bir kızla alakadasın dedim ben. Dedi sen bilirsen ki onun atası Aziz Aliyev vazifeden harici olunuptur. Dedim bilirim. Dedi ki o vakit böyle deyirdiler. Tavarış Müzrefer Bagirov Anyom açın plahominini. Yani onun hakkında pis fikirdi. Dedim ben bu işlerden malumatım yok. Ona göre de dedim ben sana teklif ederim. O kızından alakanı kes. Çünkü bu senin kariyerine burada çok büyük maneçiler türeder. Ve belki de senin organda işlemeyin artık mümkün olmayacaktı. O vakitte ben hele Bakı'da demiyorlar ki bir yerleşmemiştim. Evim yoktu, kirada yaşıyordum. Yine derim anam, bacım, kardeşlerim demiyorlar ki benim himayemdeydi. Bəli, o vaxtı bu söhbətlərdən, evdə gedən söhbətlərdən, ümumiyyətcə mən bilirəm ki, ona indi ya demişdilərsə də, ya desəydilər də ki, konkret olaraq ki, sən bu addımı atma ki nə, yəni o ailənin, o kişinin qızı ilə evlənmə ki nə, bu bunu etməyəcəkdi və ailədə də heç bu barədə bir söhbət, ya fikir yox idi, heç özdəkilərlə biz indi kiçiydik, anam ki, ya bunu deyə ki, bunu elə eləmə, nə tər istəyirsən, özü bilər. Mən qərarımı dəyişmədim.
və əlaqələrimi də kəsmədim. İşimi də davam etdim. O vaxt Bakı belə işıqlı da deyildi. Bakının ətrafında çox qaranlıq yeri var idi. Məsələn, gizlin görüşlər zamanı mən baxmışdım da, bir neçə yerlər var. Orada gərək onu da görməyədilər, mən də görməyədilər. Burada bu, belə bizim evin yaxınlığında indi Azadlıq prospektidir. Onun yani bağ var, indi orada Çaparicinin heykəlidir. Onun düz qabağında bir dənə trellebus dayanacağı var idi. Buralar da çox qaranlıq yeridir. Məsələ, mən görüşü təyin elədim bura. Düz o trellebus gəlib düşən yerə. Mən indi kişiyəm, yəni gənc bir adamım. Heç bir şeydən qorxmuram. Öz də tapançam da var. Zabit. Amma bir yazıq gənc kız. Öz də hər halda gözəl qızıdır. İndi bilirsiniz ki, belə qızlar da həməşə diqqət cəlb edir, ona sataşanlar da olur. Mən gəlib dururdum o trellebus dayanacağında. O trellebusla gəlirdi orada, düşürdü. Mən oradan qarşılırdım, keçirdik həmən bu bağa. Nazir Yemilyanov mənə bir də dəvət etdi. Dedi ki, mən sənə bəs xəbərdarın etmişdim. Dedim, etmişdiniz. Dedi, bəs sən bunu niyə yerinə yetirməmsən? Bizim aramızda yaş fərqi çox böyük idi. Mənim o vaxt, indi bu 52-ci ildə olan söhbətdir. Mənim o vaxt heç 30 yaşımda yox idi. Amma o 50 yaş keçmiş adamdı. Mən ona cəsarət etdim, dedim, bilirsiniz nə var? Bir var iş, bir də var insan həyatı. Mən işimi sevirəm. Siz də məni bir işçi kimi qiymətləndirirsiniz. Və işimdə də bir qüsur yoxdur. Ancaq mənim həyatımın ikinci tərəfi, bəlkə də mənim üçün daha vacib tərəfi, mənim ailəmdir, gələcək ailəmdir, mənim şəxsi hissiyatlarımdır, mənim sevgimdir, məhəbbətimdir. Mən bu qızı sevirəm, qız da məni sevir. İndi mən nə cürə bundan ayrılıb, nə deyil? Və dedim, bu mənim üçün anlaşılmaz olacaqdır, nəinki anlaşılmaz, mənim üçün çox ağır olacaqdır ki, mən ona deyim ki, mən səndən ayrılıram, gərək səbəbin deyəm. Ya gərək deyəm ki, da mən səni sevmirəm. Ya gərək deyəm ki, sənin bu cürə noxsanların var, mən bunlara görə səndən ayrılıram. Mən deyə bilmərəm ki, mən bu təhlükəsi olanlarında işdə qalmaq üçün səndən ayrılıram. O da ağlı adamdır, dedi, düz deyirsən. Dedim, onda mən nə edeyim? Dedi, özün bil. Ancaq bil gələn ki, sən bu orqanda işləmək, gələcək işləməyin yəqin ki, böyük sual olacaqdır. Yəqin ki, sən bunu itirəcəksən. Bizim devlet rezidensiyası var. Ama onun arka tarafı, buna Angliski sad deyirlər oxlar. Orada demək olar ki, gecə insanlar olmaz.
Mesela bazı görüşleri orada kesirdirdi. Bağ merakı mücahir bağırım. Yaşadığı yerden yakında. Ben bilirdim ki onun atasının etrafında çok ciddi tedbirler görülür ve o tedbirlerden de benim haberim vardı ve bilirdim ki onun hiçbir günahı yoktur. Yani bu siyasi noktayı nazardan yahut da ki başka noktayı nazardan bu adam lekesiz adamdır, günahsız adamdır. Ancak təəssüf ki 37-38 yıllarda ve hatta bu 48-50 yıllarda da o kadar günahsız adamlar bu tercihli organları tarafından cezalandırmışlar. Ona göre de ben onu da anlayırdım ki bir var ki onun günahı var yoksa yok. Ama onu da anlayırdım ki ama günahsız da bunu cezalandıracaklar. Stalin vefatı bilirsiniz o vaxt belə bir vəziyyət idi ki, hətta onun sistemində, onun devrində cəzalanmış adamlar da Stalin haqqında Ümumiyyət Sovetlər İttifaqında siz gəncsiz bilmirsiniz. Elə bir fikir vardı ki, Stalin Allah kimi bir şeydir. Stalinsiz bu ölkə yaşaya bilməz. Stalinsiz bu insanlar yaşaya bilməz. Ona göre de hamı məyus olmuştu ki Stalin vefat edibdir. O cümleden ben de. Hatta o cümleden benim Zarifa ağamın ailesi de. Ki bəs bundan sonra bu ülke ne olacak, ne tər olacak. 1953 ilin martın 5-də Stalin vefat etmiştir. Bunun neticesinde Mir Cəfər Bağırov öz vəzifəsindən azad olunmuşdur. Onunla birgə fəaliyyət göstərən keçmiş DTK-nın sədri Yemelyanov Stepan Fyodorovic işdən azad olunaraq mühakim olunmuşdur və 25 il müddətinə azadlıqdan məhrum edilmişdir. Ondan sonra da mənim görüşlərim legallaşdı. Korku yoxdur. Nəhayət 54-cü ildə mən ailə həyatı qurdum Zərifə xanımla və ikimiz də çox xoşbaxt olduq. İndi mən özümün bu hissiyatlarım, sevgi, məhəbbətim haqqında deyirəm. Ancaq əgər onun tərəfindən mənə qarşı da bu qədər belə səmimi, məhəbbət, səmimi hissiyyat olmasaydı, təbiidir ki, bəlkə mən heç ondan həyat qura bilməzdim. Əgər nəzər alsaq ki, bu sevgi böyük bir sınaqdan keçdi, məsələn, bir neçə il bizi bundan məhrum etmək istədilər, o da dönmədi, mən də dönmədim. Demək, mənim əvvəlki fikirlərim bu məhəbbət, sevgi, səmimiyyət haqqında olan fikirlərim tamamilə təsdiq olundu. Ondan sonra 30 il xoşbaxt həyat sürdük. İki gözəl evladımız var. Qızım Sevil, oğlum İlham. Ancaq çox təəssüflər ki, o həyatdan tez getdi. 85-ci ildə vəfat etdi. Və ondan sonra da artıq 16 il keçir.
İndi mənim bu sevgimin, məhəbbətimin nə qədər dərin köyləri olduğunu güman edirəm ki, sübut etmək ehtiyac yoxdur.